Nəsimi rayonu Səmbolayev küçəsində yerləşən Heydər Əliyev adına parkda ağaclar kəsilib. Reporter İnfonun əməkdaşı baş verənlərin şəxsən şahidi olub və bütün bunları video lentə alıb. Daha sonra apardığımız araşdırmalar zamanı ağacların inşaat işlərilə əlaqədar kəsildiyizə çıxıb. Məlum olub ki, Kristal Abşeron şirkəti ərazidə hündür mərtəbəli bina tikir. Kristal Abşeron MTK Azərbaycanın inşaat sektorunda aparıcı şirkətlərdən biridir. Şirkət əsasən Bakı və Sumqayıtda hündür mərtəbəli yaşayış binaları tikir. Şirkət əvvəl qapalı səhmdar cəmiyyəti kimi fəaliyyət göstərib, öhtən ilisə təşkilatı hüquqi formasını dəyişərək MTK-ya çevrilib. Şirkətin qanuni təmsilçisi İbrahim Dostuməliyevdir. Lakin mediada gedən məlumatlardan da aydın olur ki, o MTQ-nun sahibi deyil. Kristal Abşeron deputat Ağalar Vəliyevin şirkəti kimi tanınır. Ağalar Vəliyev 97 saylı Göyran boyaqdam Tərtər seçki dairəsindən deputat seçilib. Onun deputatlı karyerası 2010-cu ildən başlayır. Yəni Ağalar Vəliyev 13 ildir deputat mandatı daşıyır və həm də Azeraqrarteq İntişaq Səmdar Cəmiyyətinin müşahidə şurasının sədridir. Kristal Abşeronun adı bir sıra qalmaqallarda da hallanıb, xüsusilə şirkətin yayət deyə binalardakı idarə etməsində sakinlərin üzləşdiyi problemlərlə bağlı mediada kifayət qədər materiallar yer alıb